Fərovun nəşi doğulduğu Samux rayonunun Əlikənd kəndinə aparılıb. Şəhid rayonun Qara Yeri qəbristanlığında torpağa tapşırılıb. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, uzun ömür versin. Fəxr edirik biz bibimiz oğluna, Cəfərov Babən Maxsus oğluna, fəxr edirik bütün Samux rayonu fəxr edir, bütün şəhidlərimizlə. Bütün bu müddət ərzində o ancaq doğmalarının səsinə